Torpaq uğrunda ölən varsa vətəndir. Bugün vətənin bütövlüyü naminə canından keçən Röyal Aslanovun anım günüdür. Onun şəhidlik zirvəsinə ucalmağından 3 il ötür. Röyal Elzaroğlu Aslanov 2001-ci ildə Tovuz rayonunun Abulbeyli kəndində anadan olub. Ailəsi müvəqqəti olaraq Rusiyaya getdiyindən orada böyüyüb boya başa çatıb. Üçüncü sinifdən güləş və boksla məşğul olan Röyal müxtəlif yarışlara qatılıb, fəxri yerlər tutub. 2017-ci ildə boks üzrə 16-17 yaşlı gənclər arasında ikinci, 2018-ci ildə birinci yerə çıxıb. Vətən sevgisi onu Qarabağ uğrunda döyüşlərə gətirib. Röyal Rusiyada büyüməyinə baxmayaraq, o çox vətənpərvər bir evlad idi. Röyal bir dəfə mənə o şəhid olacağını demişdi. Mən hətta onda biraz Röyala acıqlandım. Olmadı, mən izah eləməyə çalışdı şəhadət nə deməkdir. Başladı ki, mən şəhadətim ama uca zirvədə ona hər adam çata bilmir. Canım yanır bir ana kimi. Amma əlbəttə ki, mən qürur duyuram. Həm əsgər idi, həm də ki, topçuydu, özü idmançı idi, boksör idi. Əsgəri bitməyinə 2 ay qalmış, şəhid oldu. Şəhidlik zirvəsinə ucaldı. Qürur duyuram ona görə ki, mənim evladım millətinin, devlətinin vətənli yolunda şəhid oldu. Biz belə həmişə, yəni ekiz kimi olmuşuq da, belə deyim, bir dəqiqəmiz bizim ayrı olmuyub. Bu əskərlik boyunca telefonla danışırdı, o qədər mülayim danışırdı. Deyirdi ki, gələndə bunu eləyərik, onu eləyərik. Yəni, nə bilim, belə. Röyal Aslanov vətən müharibəsinin ilk günü Füzulinin Suqovuşanın azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Yaralansa da döyüşə davam edib. Sentyabrın 29-unda isə Füzulidə qəhrəmancasına şəhid olub. Röyal Aslanov ölümündən sonra vətən uğrunda Suqovuşanın və Laçının azad olunmasına görə medalları ilə təltif edilib. Onun anın mərasiminə gələn yaxınları və rayon ictimaiyyəti qəhrəmanın xatirəsinə ehtiramlarını bildiriblər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Səadət Ayazqızı, Anar Sərvaz, Şəlalə Qaşırınova, ATV Xəbər, Tovuz.